Ulu Öndər Heydər Əliyevin anadan olmasının 101 illiyinə həsr olunan Prezident Kuboku 2024 Beynəlxalq Regatasının açılış mərasimi keçirilib. Su qovşanda baş tutan tədbirdə Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyasının rəhbəri Vüqar Əhmədov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynov, baş katib Azər Əliyev, Azərbaycan Velosiped Federasiyasının rəhbəri Mədəd Quliyev, Gənclər və İdman Nazirliyinin idman sektorunun müdiri Elnur Məmmədov iştirak edib. Mərasimdə ilk olaraq dövlət himni səsləndirilib. Daha sonra yarışda iştirak edəcək komandalar iştirakçılara təqdim edilib. Mərasimi giriş sözü ilə açan Gənclər və İdman Nazirliyinin idman sektorunun müdiri Elnur Məmmədov hər kəsi salamlayaraq bütün iştirakçılara uğurlar arzulayıb. Avar çəkmə üzrə son lisenziyamızın 2016-cı ildə əldə olunduğunu xatırladan qurum rəsmisi, akademik avar çəkmə üzrə Paris 2024 Olimpiya oyunlarına qazandığımız lisenziyanı ölkəmiz üçün böyük bir nəticə adlandırıb. Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyasının baş katibi Fərhad Əliyev isə Prezident Kuboku 2024 yarışının ənənəvi olaraq bu ildə su qovşanda start verdiyini vurğulayıb. Qeyd edib ki, Ulu Öndər Heydər Əliyevin əziz xatirəsinə həsr olunan yarışda xeyli sayda komanda iştirak edir və 3 gün ərzində hər birimiz maraqlı mübarizənin şahidi olacaq. Daha sonra çıxış edən Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə xatırladıb ki, 44 günlük vətən müharibəsi dövründə ilk azad olunan ərazilərdən biri su qovşan olub və ilk yarışda məhz burada baş tutub. Çıxışının sonunda yarışda iştirak edən ölkələrin yarışmacılarına gələn olimpiya oyunlarında öz ölkələrini təmsil etməyi arzulayan vitse-prezident yarışa açıq elan edib. Günün sonunda su qovşan su anbarında 200 və 500 metr məsafədə kayak kanoya avar çəkmə üzrə mübarizədə qalib gələn idmançıların mükafatlandırma mərasimi keçirilib. Medalları Milli Olimpiya Komitəsinin baş katibi Azər Əliyev, Azərbaycan Velosiped Federasiyasının prezidenti Mədəd Quliyev, Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin rəisi Elnur Məmmədov, Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyasının rəhbəri Vüqar Əhmədov, Azərbaycan Yelkən Federasiyasının prezidenti Qüdrət Qurbanov və Serbiya Avar Çəkmə Federasiyasının idarə heyətinin sədri Duşan Kabaçeviç təqdim ediblər. Kayakda 200 metr məsafəyə yürüşdə Azərbaycan təmsilçisi Amin Ramazanov bürünc medal qazanıb. Qeyd edək ki, regata mayın 3-də başa çatacaq.